Əmək pensiyasına verilməli olan və onun vəfatı ilə əlaqədar alınmamış əmək pensiyası məbləğini və dəfn üçün müavinəti kimlər ala bilər və bu müavinət nə qədərdir? Lent.az xəbər verir ki, əmək pensiyaları haqqında Azərbaycan Respublikası Qanununun 42.1-ci maddəsinə əsasən əmək pensiyasına verilməli olan və onun vəfatı ilə əlaqədar alınmamış əmək pensiyasının məbləği onun notarial qeydə təsdiq olunmuş varisinə ödənilir. 42.2-ci maddəsinə əsasən əmək pensiyacısı vəfat etdikdə onun ailəsinə pensiyasının vəfatı tarixinə əmək pensiyasının minimum məbləğinin 3 misli məbləğində dəfn üçün müavinət verilir. 42.3-cü maddəsinə əsasən əmək pensiyacısını onun ailə üzvlərinə aid olmayan şəxslər dəfn etdikdə dəfn üçün müavinət həmin şəxslərə ödənilir. Hazırda dəfn üçün müavinətin məbləği 840 manat təşkil edir.